Bismillahirrahmanirrahim. Salam əziz tələbələr. İslam etiqadı dərsindəyik. Həzrəti Mehdi Aleyhisselam barəsində olan mövzumuzu davam elətdiririk. Keçən dərsimizdə bir çox məsələlərə toxunduq. O cümlədən qeybət məsələsinə toxunduq. Dedi ki, Həzrəti Mehdi Aleyhisselam qeybə çəkilib və Peyğəmbər hədislərindən, imamların hədislərindən oxuduq. Dedi ki, 12-ci imamın daha doğrusu 11-ci imamın övladıdır və dedik ki, həmin dönem çox pis bir şərait idi. Həsən bilirdilər ki, Abbasi xəlifələri, zalim Abbasi xəlifələri bilirdilər ki, Həzrəti Mehdi aleyhisselam, yəni Peyğəmbər əvvəldən müjdə verdiyi o kəs, həmin Həsən Əsgəri aleyhisselamın övladlarıdır. Ona görə onun evini mühasirədə saxlayırdılar və bəzi məsələlər ki, mən istəmirəm burada demək, siz tarixdən oxumusunuz onları, onun evini mühasirədə saxlayırdılar və o uşağın gəlişini gözləyirdilər. Təbii ki, onu qətli yetirmək üçün. Və Həsən Əsgər əleyhissalam 5 il onu gizli şəkildə saxladı. Sonra 5 yaşında, Həzrəti Məhdə əleyhissalam 5 yaşında olarkən Həzrəti Həsən Əsgər əleyhissalam dünyasına dəyişir və ondan sonra Həzrəti Məhdə əleyhissalam 69 il kiçik qeybət dövründə 4 naif vasitəsi ilə insanlarla, ümumiyyətlə əlaqə saxlayır. Ancaq 69 ildən sonra böyük qeybət başlayır. Alimdən Allah onu böyük qeybə çəkir və indiyə qədər onun qeybi davam edir. Suallardan bugünlərin bir neçə mühüm sualları gündəmə gətirəcək və onlara cavab verməyə çalışacaq. O mühüm suallardan biri budur ki, nə üçün alimlərin Allahı Həzrəti Məhdi əleyhissalamı qeybə çəkdi? Burada əvvəldə deyəcəyik ki, əlbəttə bunun tam səbəbi alimlərin Allahına məxsusdur. Yəni, biz tamlığı ilə bunun hansı səbəbi olduğunu deyə bilmərik. Amma əlavə olaraq deyə bilərik ki, ümumiyyətlə, bəşər tarixində birinci hadisə deyil idi qeybə çəkilmə. Bir neçə Allah hüccətləri də qeybə çəkilmişlər. Həzrəti Yunus barəsində, Həzrəti Musa, Həzrəti İsa barəsində də qeyb məsələləri deyilmişdi. Bundan əlavə də ki, din rəhbərləri, din böyükləri bizə bir az da olsa müəyyən qeybə çəkilmənin səbəblərindən danışmışlar. Demişlər ki, vahid ümumbəşəri cəmiyyətin qurulması Allahın məqsəd yönlü hədəflərindəndir. Yəni, alimlərin Allahı istəyir ki, həmin o vahid ümumbəşəri cəmiyyət qurulsun. O cəmiyyət qurulmalıdır. Və təbii ki, o cəmiyyətin də rəhbəri Allahın höccəti olmalıdır. Allahın nümayəndəsi olmalıdır. Və o cəmiyyətin qurulması üçün də münbit bir şərait olmalıdır təbii ki. Yəni, insanların əqli və mənəvi hazırlığı olmalıdır. Çünki əqli və mənəvi hazırlığı olmayan insanlar idi ki, bütün Allah höccətləri ilə müxalifət etdilər. Həm peyğəmbərlərlə, həm imamlarla. Bilirsiniz ki, 11 imamın hamısını müxalifət edib, onunla onları öldürüblər, qətli yetiriblər, şəhadətə çatdırıblar və 12-ci imamı isə, 12-ci Allahın höccətini isə alimlərin Allahı qeybə çəkib. Yəni, insanlar hər hansısa bir yəni alimlərin Allahı ona görə Həzrəti Məhdi əleyhissalamı qeybə çəkib ki, o öldürülməsin və həmin o imam bəşəri dövlət yarananda onun idarə edicisi olsun. Ki, Allah hüccətindən başqa heç kəs o dövləti idarə edə bilməz. Başqa bir sual gündəmə gəlir ki, bəs nə vaxta qədər davam edəcək bu dövlət? Əlbəttə, konkret vaxt demək mümkün deyil, amma ümumi olaraq belə demək olar ki, insanlar fərd şəkildə yox, cəmiyyət halında, cəmiyyət olaraq əqli və mənəvi hazırlıqlı olana qədər. Yəni, insanlar dünya və ahirət saadətinə çatmaq üçün Allahın hüccətinə olan ehtiyaclarını anladıqları vaxt alimlərin Allah Həzrəti Məhdi əleyhissalamın zuhurunu gerçəkləşdirəcək və Həzrət zuhuru ilə bəşəriyyət həmin o ümum bəşəri qlobal dövləti quracaq və qurtuluş olacaq və insanlar dünya və ahirət səadətinə sahib olacaqlar, dünya və ahirət səadətinə çatacaqlar. Bax, bu bizim danışdığımız qısa olaraq bu iki dənə sualı cavablandırmağımız ki, indi isə geniş şəkildə daha ətraflı cavablandırmaq istəyirik.
Biz etikad derslerinden de öğrendik ki, Allah Mütali insanları kemale çatdırmaq üçün yaradı ve onları bu dünyaya gönderip ki, onlar bu dünyada kemale çatsınlar, hidayet olsunlar, islah olsunlar ve onların hidayet ve islahı üçün alimlerin Allah'ın məqsəd yönlü bir plan programı vardı. Yani insanların, alimlerin Allah'ın hedefi bendelerinin hidayet ve islah olmasıdır. Alemlerin Allah istiyor ki, o plan programlar vasıtasıyla bendeler hidayet ve islah olsunlar, əqli ve manevi ruhi cehetten tekamüle çatsınlar. Ki bu tekamülün sayesinde de insanlar hem dünyada keyifli, lezzetli hayat yaşamakla beraber, hemsinin ruhiyeleri ve tekamülleri, maneviyatları, kimlikleri kaderine adekvat olarak da tabii ki ahiret aleminde əbədi olarak yaşayacak. Yani öz kimliklerine uygun bir mənzildə yaşayacaklar, mənzildə qərar tapacaklar. Ona göre de alemlerin Allah'ı bu istiqamət, yani bendelerinin tekamüle çatması istiqamətdə bir xeyli plan programları ve belə desək hidayet programları olmuştu. O cümleden alemlerin Allah'ının yaratılışın ilk insan Hazreti Adem'di, eyni zamanda Allah'ın hüccətidir, Allah'ın nümayəndəsi diye yeryüzünde. Ve 124 bin, bazı hadislere esasen 124 bin peygamber gönderip, 12 imam gönderip, 4 ilahi semavi kitap gönderip ve bütün bunların hamısı alemlerin Allah'ının hemen o məqsəd yönlü islah programına daxildir ki, din rəhbərlərinin dediği budur ki, Həzrəti Mehdi Aleyhisselam vasitəsilə yaranacaq, yəni bərpa olunacaq ümumbəşəri qlobal dövlət də məhz insanların hidayət və islah üçün nəzərdə tutulmuş bir Allahın proqramlarındandır. Bunu izah etməyə çalışacağım Allahın izniyle. Ki deyəcəyik ki, Həzrəti Adəmdən ta qiyam olana qədər bütün Allah hüccətlərinin hamısı, bütün Allah hüccətlərinin hamısı bu xətti izləmişdilər. Hər bir Allah hücceti bu barədə təbliğatlar aparmış və insanları bu xəttə tərəf təşviq etmişlər və təbliğat aparmışdılar. Niyə? Çünki hər bir insan bu xətti izləməli və bu xəttə töhfələr verməlidir. Bu xəttə olmalıdır. Ki həmin o ümumbəşəri qlobal dövlət gerçəkləşsin. Həmin bu dövlət gerçəkləşməlidir. Allah Muteala sanki əvvəldən bir senari yaradıb və öz höccətlərinin vasitəsilə də bütün insanları, bütün bəndələrini məhz bu vəhdətə tərəf, bu xəttə tərəf yönəltmişdir. Ki insanlar bu xəttə, bu gedişata töhfələr versinlər. Bunu mən biraz da geniş izah edeceğim. Tabii ki bunu geniş izah edeceğim. Ama burada onu da demeliyim ki, Allah özetlerinden bazıları da Allah isteyen devleti qurmağa müvəffəq olmuşdur. Mesela Hazreti Yusuf barəsində bunu demək olar. Ancaq deyəcək ki, Hazreti Yusuf'un qurduğu o devlet ümumbəşəri devlet değildi ve həmin o regiona ait olan bir devlet idi. Bu yerdə digər suallar meydana gəlir. Suallardan biri budur ki, Allah höccətlərinin təlimlərində qabarıq şəkildə görsənən hədəf və amal insanların bu dünyada öz fərdi və mənəvi təkamüllərinə çatmasıdırsa, bəs necə olur ki, indi də başqa bir hədəf və amaldan söhbət açılır. Nədir o hədəf və amal? Həmin o qlobal ümumbəşəri dövlətə fokuslanmaq və onun yaranması üçün, onun bərpa olunması üçün cəhd göstərmək. Halbuki biz indiyə qədər dini təlimlərdən öyrənmişdik ki, insan bu dünyaya fərdi olaraq təkamülə çatmaq, inkişaf etmək, mənəvi təkamülə çatmaqdır insanın amalı. Amma indi isə başqa bir hədəf və amaldan danışılır. Ki bayaqlarımda iddiamız buydu ki, Həzrəti Adəmin vaxtından ta Həzrəti Mehdinin zuhuruna qədər Allahın höccətləri ancaq Allahın höccətləri və bu istiqamətdə olanlar
alimləri də demiyorlar və hər kəs dini anlayıbsa, dinə xidmət etmək istəyirsə, insan həm özü, həm insanları təbliğatında, təşviqatında bu istiqamətə yönləndiriblər və yönləndirirlər və yönləndirməlidirlər. Biz həmişə öyrəndiyimizdən bir balaca fərqli bir amal və hədəf, hətta daha böyük amal və hədəf sanki gündəmə gəldi. Başqa bir sual budur ki, ümumiyyətlə, əgər insanların əbədi yaşayacaqları məkan, gözəl, rahat və ürəyə, zövqə xoş olan cənnətdirsə, ahirətdirsə, belə bir ümumbəşəri dövlətin qurulmasına nə ehtiyac var? Çünki biz hədislərimizdən də eşitmişik və hamınız bilirsiniz ki, həmin dövlət çox, insanlar orada çox rifahda olacaq, çox xoşbəxt yaşayacaq, heç bir ehtiyacları olmayacaq. Sanki bəşəriyyətin çoxdan da istədiyi bir dövlət qurulacaq. Həm ədalətli, həm maddi, həm mənəvi, hər cəhətdən üstün bir dövlət qurulacaq. Yəni, bir sual da insanı düşündürür ki, yəni, bu dünyadaykən nə ehtiyac var belə bir dövlətə? Belə bir dövlətin yaranmasına nə ehtiyac var? Halbuki insan belə bir şeyləri zatən ahirətdə bu şeylərə çatacaq, bundan da daha üstün rifaha çatacaq. Nə ehtiyac var belə bir şeylərə? Bu sualın cavabında artıq mən o əvvəldə dediyim iddianı biraz da genişləndirirəm. Nə üçün Həzrəti Məhdi əleyhissalamın vasitəsi ilə qurulacaq o dövlət olmalıdır və aləmlərin Allahının ən mühüm plan proqramlarındandır, məqsəd yönlü hədəflərindəndir və bayaq dediyimiz kimi insanların hidayət və islahında əvəzsiz rola malikdir. Ki, mən indi onun fəlsəfəsini açmağa çalışıram. Əvvəla deyilməlidir ki, o cür cəmiyyət ki, bizim təsəvvürümüz var hədislərə uyğun olaraq, təbii ki, o cür cəmiyyətdə insanlar daha çox təkamül edənlər və daha sürətli təkamül edənlər. Bu bir əqli bir məsələdir. Təbiidir ki, elə bir rahat mühitdə, problemlər olmayan, zülüm olmayan, maddi çətinliklər olmayan və s. maniyələr olmadıqlarına görə təbii ki, insanlar orada daha çox təkamülə çatarlar və daha sürətli təkamülə çatarlar. Bu isə dünya və ahirət xeyri deməkdir. Yəni, hər insanın təkamülə çatdığı qədəricə ona adekvat olan ahirət mənzilləri vardır. Bax, bu bir məsələ. İkinci məsələ budur ki, insanlar fərdi təkamülə məhz bu vahid cəmiyyət üçün çalışanda çata bilərmişlər. Yəni, daha çox çata bilərmişlər demək də olar. Çünki insan ağlı daha böyük bir hədəf üçün öz canını fəda etməyə meyillidir. Kiçik hədəflər üçün insan fədakarlıq edə bilmir, canından keçə bilmir, malından keçə bilmir. İnsan daha böyük amal olanda, onda insanların o amal üçün, böyük hədəf və amal üçün öz canlarından, kimliklərindən, mallarından, əlində olanlardan keçməsi. Ümumiyyətlə, fədakarlıq etməsi və xidmət etməsi daha da asanlaşır. Çünki bu, əqlə uyğun bir məsələ olur. Çünki insan ağlı ilə düşünür ki, mən nəyi nəyi müqabilində dəyişirəm. Və bu, insanın ağlını qane edir. Böyük bir amal və hədəf üçün insan özünü fəda etməyə, xidmət etməyə, canından keçməyə, bu yolda ümumiyyətlə çalışmağı əqlinə uyğundur. Ona görə də belə bir insan o hədəf üçün çalışmağı ki, əqlinə uyğun oldu, artıq başlayır o hədəf üçün çalışmağa. İndi ki, qane elədi onu, qane elədi ki, böyük bir hədəf və amal vardı həmin o qlobal dövlətin yaranması üçün. Əlbəttə, burada bir sözü də deyim ki, o dövlətin haçan yaranması heç bir Allah höcəti üçün və ümumiyyətlə bu sahədə xidmət edənlər üçün heç vaxt mühüm olmayıb. Nə cəhətdən mühüm olmayıb? Yəni, mənim dövrümdə baş verməyəcəksə də heç bir problemi yoxdur. Yəni, peyğəmbərlər də biliblər ki, bu sabah baş verməyəcək. Həzrəti Adəm də bilirdi ki, onun dövründə olmayacaq. Ancaq bütün peyğəmbərlər o hədəf üçün çalışıblar. Niyə? Burada da iki dənə səbəb var.
var. Bunu da açıklamaya çalışacağım. Yani bir insan fikirləşə bilər ki, əgər mənim zamanıma düşmürsə bu dövlət, ki birinci punktda dedik ki, bu dövlətin xeyirlərindən biri budur ki, insanlar daha çox təkamülə çatar və daha sürətli çatar. Amma əgər mənim zamanıma düşmürsə, onda bu dövlətdə mənə xeyir yoxdur kimi fikirləşir. Ancaq belə deyil. İndi ikinci punktda bunu deməyə çalışırıq ki, insan əqlən başa düşsə ki, belə bir dövlətin var olması üçün, belə bir dövlətin bərpa olması üçün mən də əlimdən nə gəlirsə çalışmalıyam, fədakarlıq etməliyəm, canımdan, malımdan, digər şeylərdən keçməliyəm və bu yöndə xidmət etməliyəm, fədakarlıq etməliyəm. Bu insanın əqlini qane edir deyə və insan ömrü boyu bu vahid hədəf üçün, bu hədəf üçün çalışmağa başlayır. Bu hədəf üçün çalışmağa başlayan insan təbii ki, mən və eqodan azad olur. Niyə? Çünki artıq onun bir amalı var. O özünü düşünmək yox, o hansısa bir hədəfi izləməkdədir. O hansısa bir hədəf üçün artıq xidmət etməkdədir, fədakarlıq etməkdədir, özündən öz nələrindən isə keçməkdədir. Və bu yolda əlindən gələn qədər çalışır, xidmət edir və gecə-gündüz də səyləri bu yoldadır. Bax, bunu düşünən insan təbii ki, təkamülə çatır. Deməli, insan xudbin olaraq, ancaq özünü düşünərək, fərd olaraq təkamülə çatması çox çətindir. Bəzən də tam da təkamülə çatır, tam da inkişaf eləyə bilməz insan. Görürsünüz, əvvəldə dediyim məsələ yavaş-yavaş açılır ki, sən demə həyatın ana xəttidir. Ana xəttidir bu. İnsanın bir mənada yaşam hədəfidir. Yaşam stimulu verir insana ki, insan daha ali bir hədəf üçün artıq həyatını insan bunun üstündə proqramlaşdırır. Nəinki sıradan bizim kimi insanlar, hətta peyğəmbərlər belə bütün hədəf və amalları bu dövlətin, bu cəmiyyətin qurulması üçün olub. Ona görə də onların bütün təbliğatları bu olub ki, insanlar məhz bu xətt üzrə birləşsinlər, vahid hədəf üzrə birləşsinlər. Deməli, ikinci məsələ də bu oldu ki, birinci məsələ bu oldu ki, ümumiyyətlə insanlar daha çox və daha sürətli təkamül eləyər. İkinci məsələ bu oldu ki, bu insanların əqlini qane edir və bunun nəticəsi də budur ki, insan bu yolda olduğuna görə və bu xətt üzrə hərəkət etdiyinə görə, bu hədəfi qarşısında tutduğuna görə təbii ki, o özündən xərcləyəcək, xidmət edəcək və bu onun təkamül və islahına səbəb olacaq. Məhz budur ki, insan burada fədakarlıq edir, burada belə deyək, burada öz canından keçir, malından keçir, bütün səyləri bunun üstündə qurulur və belə bir insan artıq özdən, egodan, nə bilim, mən bütündən azad olur və təkamül və hidayət olur, islah olur. Və böyük amal üçün özünü fəda etmək təbii ki, aqil insanın hədəfidir və dünya və ahirət səadətini də məhz belə insanlar əldə edirlər. Üçüncü məsələ budur ki, biz bu məsələ vahid bir cəmiyyətin yaranması üçün hər kəs vahid bir hədəf üçün getməlidirlər. Yəni, biz əgər istəsək ki, insanlar bir çətir altında toplaşsınlar, vahid bir əqidə altında toplaşsınlar, biri digərinə xidmət eləsin, onda mütləq vahid bir hədəf lazımdır. Vahid bir hədəf, həmçinin ali bir hədəf, əqlə uyğun bir ali bir hədəf. Bundan əlavə, vahid bir hədəf olanda, onda bütün insanlar bir çətir altında toplaşır, bir əqidə ətrafında toplaşır, bir hədəf üzrə irəliləməyə çalışır. Ona görə də biri digərlərinə artıq münasibətləri də cəmiyyət formasına düşür. Cəmiyyət formasında olmağa çalışır insanlar. Və cəmiyyət formasında çalışanda, onda insanlar cəmiyyətin idarəçisini axtarırlar. Ki, bu barədə indi birazdan daha da geniş danışacağım bu məsələ barəsində ki, cəmiyyət şəklində olmalıdır insanların çalışması, fədakarlığı, işləməsi cəmiyyət halında olmalıdır və cəmiyyətə Allah höcceti gəlib rəhbərliyi eləməlidir. Nəinki fərdə.
Fərdə ki olmaz. Bir fərdlər hərəsi bir ayrı-ayrı xətt üzrə olsa, bunları heç vaxt cəm eləmək olmaz və bunlara rəhbərlikdən söz gedə bilməz. Fərdlərə rəhbərlik anlayışı yoxdur ki. Cəmiyyətin rəhbəri olmalı. Ona görə də görün aləmlərin Allahının ta bəşər yaranandan ana xətti və yaxud da həmin o ssenari hansı cürədir? Yəni bir xətt üzrə, vahid bir hədəf üzrə və böyük əzəmətli hədəf üzrə bütün insanları bir xətt üzrə etməyə çalışır və onların da başına, onların da rəhbəriyyətinə öz hüccətlərini gətirmək istəyir. Bax, bu suallarımızdan biri idi ki, deməli, nə üçün, yuxarıdakı sualımız belə idi ki, nə üçün biz bayağı dünene kadar biz eşidirdik ki, alimlerin Allah'ın hedefi ve maksadı insanların tekamüle çatmasıdır. Ferdi olarak maneviyyata tekamüle, ruhu yükselişe çatmasıdır. Bəs necə oldu ki, indi həyatda daha büyük bir amal ve hedefden daşır? Deyəcək ki, elə dolayısıyla həmin o amal ve hedefdir ki, insanları mən ve egodan xaric edir ve onların tekamülüne dayaq olur, kömək olur, onu istiqamətləndirir. Dolayısıyla ilə odur. Ancaq bu daha üstün bir hədəfdir. Həmçinin burada cəmiyyətlər birləşirlər. Həmçinin burada fərdlər gəlirlər bir xətt üzrə, bir xətti izləməklə bir vəhdət halına çatırlar ki, və bu vəhdətə də təbii ki, alimlərin Allahı öz hüccət və nümayəndəsini göndərə bilir. Başqa bir sual gündəmə gəlir ki, bəs nə üçün bu qədər gecikir? Artıq 1000 ildən çoxdur ki, bu zuhur gecikir. Nə üçün gecikir? Cavabı budur ki, bəşər cəmiyyəti əqli və ruhi, mənəvi təkamülə çatmasalar, yəni hazır olmasalar, imamı öldürəcəklər. Zaten Allah'ın zaten indiye kadar olan Allah hüccətlərinin öldürülməsi nə üçün idi? Çünki onlar bir mənada həmin o hüccətlərin varlığına olan ehtiyacı hiss etmirdilər. Ona görə də vaxtından əvvəl zuhur baş versə, Allahın hədəfi gerçəkləşməyəcək. Çünki yenə də onu öldürəcəklər və həmin o ümumbəşəri qlobal dövlət yarana bilməyəcək. Çünki onun rəhbəriyyəti Allahın hüccəti olmalıdır. Ona görə də belə demək olar ki, Allahın hidayət proqramına əsasən insanlar bu dünyada öz təbiətlərinin fövqünə çatmalıdırlar, islah olmalıdırlar. Bu isə təbii ki, nəfslə mübarizə ilə əldə olunur. İnsan nəfsi ilə mübarizə nəticəsində öz təbiətinin fövqünə çıxır və islah olur, hidayət olur. Amma insan nəfsi isə rahat tələbdir, dünyanın əyləncəsinə, ləzzətinə meyillidir. Və bu vaxtı Allahın hüccətləri gəlir həmin o yersiz olan ləzzət tələbliyi, günahları və sair müqabilində durur. Və bunun müqabilində duran kimi həmin o cəmiyyət neynir? Fərdlərdir də, cəmiyyət fərdlərdən təşkil olunub və həmin cəmiyyət neynir? Allahın hüccəti ilə mübarizəyə qalxır. Siz imamların və peyğəmbərlərin həyatlarını oxumusunuzsa bilirsiniz ki, onların hamısının insanların Allah hüccətləri ilə müxalifətlərinin əsas səbəbi bu idi. Allah peyğəmbərlər gəlirdi o cəmiyyətdə, deyirdi ki, mən Allahın hüccətiyəm, mən Allahın peyğəmbəriyəm. Sizlər filan filan səhv işlər görürsünüz. Bu işləri etmək olmaz. Onda cəmiyyətin acığına gəlirdi. Çünki o işlər hidayət olmamış, islah olmamış bir cəmiyyətin təbii ki, xoşuna gəlir. Nəfs insanı pis işlərə sürüklüyür. Və buna görə də onlar Allah hüccətinin müqabilində dururdular və müxalifətçilik edirdilər və onları yeri gələndə də qətlə yetirirdilər. Ona görə də zuhurun gecikməsinin səbəblərindən biri budur ki, bəşəriyyət hələ tam əqli və ruhi hazırlığa çatmayıb. Allahın hüccətinə olan ehtiyacı hiss eləmir. Bu iki dənə məsələ düzəlməyənə qədər Allahın hüccəti zuhur etməyəcək. Əlbəttə demək olar ki, çox az bir insanlar bu şeyə nail olurlar, əqli və ruhi hazırlığa nail olurlar. Ancaq az bir hissə cəmiyyət demək deyil. Əvvəla, az bir adamlar Həzrəti
Allah'ın höccətini, Hz. Mehdi Aleyhisselamı koruya bilməzlər və bundan əlavə də ki, az bir cəmiyyət üçün Hz. Mehdi Aleyhisselam zuhur etmir ki, bütün bəşəriyyət üçün zuhur edir və qurduğu dövlət ümumbəşəri bir dövlətdir, bütün insanları əhatə etməlidir. Ona görə də az bir cəmiyyət yox, cəmiyyətin əksəriyyəti, hamısı əksəriyyəti artıq belə bir əqidədə, fikirdə, ruhiyyədə olmalıdır ki Allah'ın hücceti onlara rəhbəriyyət eləyə bilsin və onlarla müxalifətçilik etməsin. Bir misal yazmışam, elm öyrənməmək istəyən bir cəmiyyətə və yaxud da idmançı olmaq istəməyən bir cəmiyyətə təbii ki, təlimçinin gəlməsinin heç bir xeyri yoxdur. Əgər bir kəs elm öyrənmək istəmirsə ya idman öyrənmək istəmirsə, təlimçi nə qədər güclü olsa da, nə qədər potensiallı olsa da, heç bir vəclə həmin o tələbəyə heç nə öyrədə bilməyəcək. Ona görə də zuhur iki yolla baş tuta bilər. Ya cəmiyyətlərin vəhyə, əqli və qəlbi, iman gətirməsi prosesi baş verməlidir. İnsanlar nə etməlidir? Deməlidirlər ki, biz əqli olaraq və qəlbən aləmlərin Allahına təslim olduq, Allahın hüccətini qəbul etmək istəyirik, buyursun, gəlsin və biz onun xidmətindəyik. O, necə desə, biz də ona müti olaraq əməl eləcəyik və həmin o bəşəri olan, imun bəşəri olan dövlət qurulsun. Ya belə olmalıdır, ya da axarına buraxılmalıdır. Əgər belə olsa, birinci versiya olsa, onda zuhur tezləşə bilər, zuhur daha tez ola bilər və Allah hüccətlərinin hamısının təbliğat və təşviqatı elə bunun üçün olub ki, axarına buraxmaqdansa insanlar çalışsınlar, çalışsınlar. Ona görə də hər bir kəsin vəzifəsidir ki, bu yolda danışsın, anlatsın, iş görsün, xidmət eləsin. Zuhur üçün, odur ki, Peyğəmbər də buyurur ki, əməllərin ən üstünü zuhurun intizarında olmaqdır. Yəni, zuhurun intizarı üçün iş görməkdir. İntizarında olmaq, təbii ki, intizarda olan insan da fəaliyyətdə olacaq. Hər bir vəclə bu məsələni gündəmə gətirmək və zuhur üçün çalışmaq. Niyə? Bu işi yerinə yetirmək zuhurun tezləşməsinə səbəb olacaqdır. Ona görə hədislərdə də var ki, və çox təkidlə vurğulanır ki, zuhur üçün dua edin, zuhur üçün çalışın. Həm özünüz islah olun, həm də başqalarının islahı üçün zəmin yaradın ki, zuhur tezləşsin. Yəni, birinci yolu budur. Birinci yolu budur ki, insanlar əl-ələ versinlər, bilənlər, alimlər, bu məsələdən agah olanlar əl-ələ versinlər, hər bir vəclən həm özləri dua eləsin və çalışsın, islah olmağa çalışsınlar, həm başqalarını dua etmələri üçün çalışsınlar, islah olmaları üçün çalışsınlar, ta Həzrəti Məhdinin gəlməsi üçün zəmin yaransın. Yəni, bu zəmin yaranmadan mümkün deyil. Çünki biz bunun fəlsəfəsini astıq ki, əslində, aləmlərin Allahı istəyir ki, bu iş baş versin. Ancaq hazır olmayan bir cəmiyyətə Allah hüccətinin göndərilməsi onun öldürülməsinə bərabərdir və yaxud da ondan heç bir istifadə olunmamağa gətirib çıxadır. Yəni, ondan heç ehtiyac hiss olunmur deyə ondan istifadə etməyəcəklər, insanlar təkamülə çatmayacaqlar. Və maraq bir ayə var, Hud surəsinin 86-cı ayəsi. Allah-u Teala buyurur ki, Allahın bəqiyyəsi, yəni zəxirəsi, Allahın saxladığı sizin üçün daha xeyirlidir, mömin olsanız. Əgər siz mömin olsanız, iman əhli olsanız, kəş biləsiniz ki, Allahın sizin üçün saxladığı daha xeyirlidir. Bəqiyyətullah xeyrülləkum in kuntum müminin. Əgər siz mömin olsanız, kəş biləydiniz ki, aləmlərin Allahının sizin üçün saxladığı bu hüccət, sizin üçün qoruyub saxladığı bu hüccət sizin üçün nə qədər xeyirlidir. Ona görə də alimlərin, möminlərin, bu məsələdən agah olanların vəzifələrindən biri budur ki, onlar həm özləri dua eləsin, həm çalışsınlar zuhur üçün, həm də başqalarını bu işə təşviq etsinlər və insanlar nə qədər bu işin
üstüne düşseler, bu iş için çalışsalar Hazreti Mehdi Aleyhisselam'ın zuhuru o kadar tez olar ve Hazreti Mehdi Aleyhisselam'ın zuhurunun tez olması hemen o devletin kurulması demektir ve o devletin kurulmasıyla da insanlar dünya ve ahiret saadetine rahatlıkla, süratle çatabilirler. Ancak bir başka meselelerini de demeliyik. Dedi ki, ya da tabi axarla zuhur olacak. Ne demektir bu? Vəhiy əsaslanmaqla Allah höccətlərinin çox az bir qismi bunu qəbul edirlər deyə. Əksəriyyət bilirsiniz ki, həmin o dövlətə bir mif kimi baxır. Yəni, İslami mətnlərdə gələn o dövlətə bir mif kimi baxır. Həm vaxtın uzanmasına görə, həm belə bir dövlət heç vaxt insan təsəvvür eləyə bilmir deyə buna bir mif kimi baxır. Bəziləri əqlən qəbul eləyir, qəlbən hazır deyirlər, qəlbən və ruhən ehtiyac duymurlar. Amma təbii axar nədir? Çünki bu dövlət bir gün qurulacaq, amma təbii axarla qurula bilər. Allah etsin ki, təbii axarla yox, insanlar oyansınlar və zuhur tezləşsin. Ancaq əgər o baş verməsə də bir gün təbii axarla mütləq bu dövlət qurulacaq. Təbii axar nədir? Təbii axar budur ki, cəmiyyətlər öz insan ağılları ilə, siyasi, ictimai, iqtisadi və s. plan proqramlarla həyatı davam etdirməyə çalışacaqlar. Nəticədə isə zülüm, mənəviyyatsızlıq, sıxıcı həyat insanları boğacaq. Biz artıq bu şeyləri hiss etməkdəyik və görməkdəyik. Zamanın keçməsi, maddi qanunların uğursuzluğa düçar olması, dünyanın çıxılmaz vəziyyətə düşməsi, bəşəriyyətin müharibə uçurumunun astanasına çatması dünya əhalisini tamam təngə gətirəcək və onlara bu həqiqəti başa salacaqdır. Dünyavi prinsip və qanunlar və dırnaqarası beynəlxalq təşkilatlar əslində həyat problemlərini həll etməyə qadir deyillər. Və bununla da bu yorğunluq və bu məyusluq insanlarda bir mənada sıxılmaya səbəb olacaq. Və onlarda əsaslı bir ümumbəşəri inqilabın olmasına bir ruhi hazırlıq yaradacaq. Təbii ki, həyatın acı təcrübələri bütün maddi quruluşların və beynəlxalq təşkilatların ədalətin təmin edilməsində, haqqın bərqərar edilməsində, nə bilim, təhlükəsizliyin və eləcə də dinçliyin yaranmasında aciz olduqlarını görəcəkdir. Bunların hamısını zaman bizə göstərəcək. Zaman göstərəcək ki, artıq heç bir təşkilat, heç bir qanun, heç bir belə deyək, qurum insanların rahatlığını təmin edə bilmir. Getdikcə insanlar məyusluğa, yorğunluğa tərəf üst tutacaqlar və bu məsələlərdən insanlar təngə gələcəklər və bu vaxtı insanlar anlayacaqlar. Yaradanın verdiyi, yəni aləmlərin Allahın verdiyi proqramlarla bu həyatı səhmənə salmaq olar. Və təbii ki, bunu isə Allahın höccəti yerinə yetirə bilər. Və ondan sonra insanlar artıq Allahın höccətinin sorağında olacaqlar. Artıq bu vaxtı insanlar özlərindən asılı olmadan Allahın höccətinə bir ehtiyac hiss eləyəcəklər. Bir ehtiyac hiss eləyəcəklər ki, kimsə gəlsin bizi, bu həyatdan başı çıxan bir insan, bir kəs gəlsin bizi idarə eləsin və bizi bu yorğunluqdan, bizi bu təngə gəlməkdən, bizi bu məyusluqdan, bizi bu çətinlikdən, giriftarçılıqdan bizə nicat versin. Çünki bütün təşkilatların, bütün qurumların hamısının artıq aciz olduğu görsənəcək və bacarıqsız olduğu görsənəcək. Və bundan sonra insanlar təbii ki, təbii axarla, dediyimiz kimi, aləmlərin Allahını üst tutacaqlar və bu vaxtı aləmlərin Allahı öz höccətini zuhur elətdirəcək inşallah. Yəni, insanlar həm əqlən başa düşəcək ki, edə bilmədilər, bacarmadılar, bizə xoşbəxtlik bəxş eləyə bilmədilər. Həm də artıq qəlbi bir istək yaranacaq. Bu ikisi də eyni zamanda müşahidə olunmalıdır. Çünki ola bilsin ki, indiki zamanda da bəzi insanlar əqlən başa düşür, amma ruhan bu ehtiyacı hiss eləmirlər. Ola bilsin belə bir məsələlər də var. Ancaq həmin dönəmdə belə olacaq ki, insanlar həm əqlən, həm də ruhən bu ehtiyacı hiss eləyəcəklər və məhz həmin zaman zuhur baş tutacaq, qurtuluş olacaq və
Hətta belə bir məsələni də gündəmə gətirirlər ki, fərd olaraq öz potensiallarına uyğun münbit şərait görməyənlər, bu dövlətdən əvvəl yaşayıb dünyasını dəyişənləri də Allah rəcət deyilən bir həqiqətlə geri qaytaracaq. Rəcət elə qayıdış deməkdir. Yəni onlar da dünyasını dəyişmişlər də geri qayıdacaqlar və bu dövlətdə daha sürətli və daha çox təkamülə çatacaqlar. Salman barəsində Peyğəmbər sahabələrindən olan Salman barəsində belə bir hadisə də nəql olunub. Yəqin ki, eşitmisiniz. Buyurur ki, Salman özü buyurur ki, bir dəfə Peyğəmbər mənə buyurdu ki, Salman sən Həzrəti Məhdi əleyhissalamın zuhurunda rəzət edəcəksən, yəni qayıdacaqsan. Salman deyir, bu hadisə məni o qədər sevindirdi ki, ondan sonra ömrümün axırına qədər heç bir pis hadisə mənim bu sevincimi üstələyə bilmirdi. Yəni Salman çox potensiallı insandır. Bilirsiniz ki, onun barəsində eşitmişsiniz ki, o çox potensiallı insandır. Peyğəmbərin belə deyək, bir nömrəli səhabəsidir. Hədislərdə var ki, iman 10 qismdir, Salman 10-cu qisminə də malikdir, sahibdir. Və Salman həmin dönəmdə edə bilməyəcəyi təkamülü məhz Həzrət Məhdi əleyhissalamın zuhuru ilə baş verən dövlətdə etməyin arzusundadır və onun sevincini yaşayır. Hədid surəsinin 17-ci ayəsində Allah mütəala buyurur ki, bilin və agah olun ki, Allah Taala yer üzünü öldükdən sonra bir daha dirildəcəkdir. İmam Baqir əleyhissalam bu ayənin təfsirində buyurur ki, həmin məsələ İmam Zaman əleyhissalamın zuhuruna aiddir. Həzrətin zuhurunun vasitəsi ilə yer üzündə ədalət bərpa olunacaq, zülüm fəsad nəticəsində ölmüş bir dünya yenidən diriləcək, bərpa olunacaq və daha da canlanacaq və insanlar çox xoşbəxt, firavan şəkildə mənəvi təkamülə çatacaqlar ki, Allahın hədəflərindəndir. Allahın hədəflərindəndir ki, öz bəndələri mənəvi təkamülə çatsınlar. İndi isə növbəti bir suala keçmək istəyirəm. Ancaq o sualdan əvvəl bir mətləbi izah etmək istəyirəm. İntizar barəsində danışmaq istəyirəm. Ümumiyyətlə, intizar nədir? Çünki Həzrəti Məhdi əleyhissalamdan danışılanda intizar məsələsi gündəmə gəlir. Həmin o ümum bəşər dövlətdən danışılanda intizar məsələsi gündəmə gəlir. Müntəzir, yəni intizar çəkən məsələsi gündəmə gəlir. İntizar nədir? İntizar mövcud vəziyyətdən narahat olaraq yaxşı vəziyyətin yaranmasını gözləmə halıdır. Məsələn, xəstə mövcud vəziyyətindən narahatdır, sağalmağını gözləyir. Bax, həmin hal onun intizar halıdır və həmin xəstəyə müntəzir deyərlər, gözləyən deyərlər. Biz bütün bu dərs boyu yuxarıda danışdığımız, əvvəldə danışdığımız dərs boyu deməyə çalışdıq ki, insan bütün Allah höccətləri həmin dövlətin intizarını çəkmişlər. Hətta eşitmişsiniz Həzrət Əlidən belə bir hədis vardı ki, bir hadisə vardı ki, onun yanına gəlirlər. Həm Həzrət Əlidən, həm İmam Sadiqdən Həzrət buyurur ki, mən o dövlətin intizarını çəkirəm. Və danışdıqlarımızdan başa düşülür ki, nə deməkdir? Yəni, həmin dövlətdir ki, bütün Allah hüccətləri ancaq ona fokuslanıblar. Ümumiyyətlə, Allahın məqsəd yönlü qlobal bir hədəflərindəndir, proqramlarındandır, insanları hidayət islah proqramlarındandır deyə əvvəldə də dediyimiz kimi, bütün Allah hüccətləri və bütün iman əhli, yəni vəhlə, qəflətdən oyanan insanlar hamısı bu məsələyə fokuslanmışlar, bu məsələyə yönəlmişlər. Ona görə də həmin dövlətin yaranmasının intizarını çəkir insan. Əlbəttə, intizar və müntəzir barəsində, müntəzirin halətləri barəsində başqa bir geniş söhbətlər lazımdır. Ancaq burada qısa olaraq onu demək istəyirəm ki, bütün yuxarıda dediklərimizdən sonra hər bir insan, hər bir iman əhli, yəni vəhyə tabi olan insan, dini mətnləri, İslamı özünə öndər qərar verən insan, İslam rəhbərlərini özünə öndər qərar verən insan, təbii ki, o dövlətin yaranmasının intizarını çəkəcək və intizarını çəkəcək deyə, intizar çəkir deyə, təbii ki, o bu yolda necə lazımdır çalışacaq.
xidmətlər edəcək, fədakarlıqlar edəcək. Həm də o əqli cəhətdən başa düşür ki, ümumiyyətlə mənim təkamülüm və hidayətim, islahım elə bu çabalardadır. Elə bu çalışmaqlardadır, bu xidmətlərdə, bu fədakarlıqdadır. Hətta bu yolda canımla, şəhadətimlə də olsa necə lazımdır mən xidmət etməliyəm. Və o bunu hamısını əqli cəhətdən daha yaxşı bilir və onun sayəsində başa düşür ki, onun sayəsində ruhu təkamülə çatır. Mənəviyyət ələ gətirir və həmin o mənəviyyət və təkamülə çatmış ruhuna adekvat olaraq ahirət mənzilləri ona qismət olur. Yəni ahirətdəki yeri onun həmin o ruhiyyəsinə uyğun olur. Mən intizar barəsində bir neçə hədisləri də oxuyum. Bir nəfər İmam Sadiq ələsəmdən soruşdu ki, haqq hökumətin intizarını çəkdiyi halda dünyadan gedən şəxs barəsində nəzəriniz nədir? Çünki bayaq da yuxarıda da dərsdə dedim, yenə də deyirəm ki, intizar çəkən bir kəs hətta özü o dövlətdə yaşamasa da var gücü ilə çalışan bir insandır. Çünki o dövlətin qurulması üçün o dövlətin bərpası üçün əlindən gələni etmək bir neçə cəhətdən təsirlidir. Həm bu insan ali insani xüsusiyyətlərə sahib olmaq istəyir. Çünki başqalarının özü olmasa da, özü fədakarlıq etsə də başqalarının rifahı üçün çalışmaq da ali insani xüsusiyyətlərdəndir. Şəhidin məntiqi zatən belədir. Bundan əlavə o yolda çalışmağın özünün birbaşa insanın öz mənəviyyətinə xeyri vardır, təsir vardır. Ümumiyyətlə, insanın islah prosesi elə bundan keçir. Bundan əlavə də ki, rəcət deyilən bir məsələ də vardır. Ümid vardır ki, belə yolda olan insanlar Həzrəti Məhdi əleyhissalamın zuhurunda yenidən dirilib və o dövlətdə yaşayıb ömürlərini bir müddətdə o dövlətdə keçirsinlər ki, bizim bu cəhətdən hədislərimiz də həddindən artıqdır. Ona görə də həmin adam İmam Sadiqdən soruşur ki, bir nəfər bu hökumətin intizarını çəkirdi, nə əlindən gəlir edirdi, amma həzrətin zuhuruna qədər qala bilmədi, ömür vəfa etmədi. Bu şəxs barəsində sizin fikriniz nədir? Həzrət buyurdu ki, o Həzrəti Qaimin, yəni Həzrəti Məhdi əleyhissalamın xeyməsində hazır olan şəxs kimdir, yəni onun savabını aparır. Sonra biraz deyir, sükut etdi, sonra buyurdu ki, o İslam Peyğəmbəri ilə bircə mübarizədə iştirak edən şəxs kimdir, yəni bu qədər savabı vardır. Başqa bir rəvayətdə deyir ki, o Allah yolunda qılınc çəkən şəxs kimidir. Başqa bir rəvayət edir, o Peyğəmbərin hüzurunda qılıncla düşmən başına zərbə endirən şəxs kimidir. O Qaimin bayrağı altında olan şəxs kimidir. O Rəsulullahın hüzurunda cihad edən şəxs kimidir. O Peyğəmbərlə şəhid olan şəxs kimidir. Bax, bütün bunların hamısı, bu hədislərin hamısı bu yolda olan bir kəsin əzəmətindən danışır. Nə üçün bu yolda olan bir kəs əzəmətlidir? Çünki o əqli cəhətdən üstün bir insandır. Çünki o ən ali bir hədəfi özü üçün hədəf qərar verib. O vəhyə tabi olub. O ən ali, ən üstün bir hədəfi özü üçün hədəf qərar verib. Bundan əlavə o bu yolda çalışdığına görə, xidmət etdiyinə görə təbii ki onun ruhunda paçlaşma baş verir. Onun ruhu təkamülə çatır. O eqodan, mən bütündən azad olur. Və belə insan təbii ki, imamların aşağıda və ya sadaladığım hədislərə uyğun bir mənəviyyata sahib olmuş olur. İndi sual nədən ibarətdir? Belə bir irad ediblər. Deyiblər ki, şiə əqidəsində olan intizar məsələsi əslində tənbəllik, süslük aşılayır və yaxud da geriliyə, məsuliyyətdən boyun qaçırmağa zəmin yaradır. Artıq bu sual bizim bütün bu danışlarımızdan sonra çox cılız görsənir. Ona görə ki, başa düşməyiblər. Yəni, intizar nədir? O dövlətin intizarını çəkmək necədir? Elə biliblər ki, intizarını çəkmək budur ki, imam gəlsin, hər şeyi həll etsin və hər şey də yaxşı olsun və biz də başlayaq həmin o yaxşı dövlətdə yaşamağa. Belə başa düşüblər deyə o iradə eləyiblər ki, əslində intizar insana tənbəhlik, süslük aşılayır və intizar edən kəs məsuliyyətdən sanki boyun qaçırır. Oturur, gözləyir ki, Həzrəti Mehdi gəlsin və zalimları aradan aparsın, bir hakimiyyət qursun və biz
Əslən belə deyil və çünki biz yuxarıda da danışdıq ki, əvvəldə də danışdıq ki, bu şeylər Həzrətin zuhuru məhz insanların hamısının, cəmiyyətin, nəinki fərd fərd, cəmiyyətin həm əqli, həm ruhi hazırlığından sonra baş verəcək. Ona görə də deməliyik ki, müntəzir şərait yaradan adamdır. İntizar çəkən insan şərait yaradan adamdır. Nəinki oturub gözləyən adam. Çünki oturub gözləmək onun əqidəsinə ziddir. İmam Zamanın, Həzrəti Mehdi'nin zuhurunu uzaqlaşdıran bir addımdır oturub intizar çəkmək. İntizar çəkmək budur ki, onun yolunu gözləyəsən, onun gəlişi üçün addımlar atasan, insanların oyanması üçün addımlar atasan, nəinki oturub gözləyəsən. Bax, bu bir sual və onun cavabı idi. Başqa bir sual da var ki, ümumiyyətlə, Həzrəti Mehdi Aleyhisselam qeybdə olduğu vaxtı insanlara imamət edirmi? Ümumiyyətlə, onun imaməti, imamət vəzifəsini yerinə yetirirmi? Əlbəttə, biz deyəcəyik ki, Allahın höcəti olan, təşrii imaməti olan kəslər istər zahirdə olmuş olsun, istər qeybdə olmuş olsun, heç vaxt öz vəzifələrindən əl çəkmirlər. Ola bilər bəzi maneələr, qeyb maneəsi onun müəyyən zahiri əməlləri etməkdən saxlamış olsun. Amma onlar heç vaxt öz missiyalarından əl çəkmirlər. Çünki onlar din rəhbərləridirlər, insanların hidayəti üçün seçilmiş Allahın nümayəndələridirlər. Ola bilməz ki, onlar bir an səhlənkarlıq etsinlər, boşluq etsinlər, ümumiyyətlə onların imaməti kənarda qalmış olsun. Belə şey heç vaxt mümkün deyil. Ümumiyyətlə, bunu da demək lazımdır ki, Allahın höccətlərinin bəziləri də gizli olmuşdur, qeybli olmuşdur. Bəziləri bir müddət ki, bayaq saydıq bunları, ki, Həzrəti Yunus, Həzrəti İsa, Həzrəti Musa, bəziləri isə elə əvvəldən gizlində olublar. Həzrəti Xızır barəsində belə bir məsələlərdən danışılır ki, Həzrət Xızır bir kəsdir ki, Quranda onun barəsində bir hikmət sahibi olan kişi adı ilə, ünvanı ilə danışılır. Həzrəti Musa ilə onun görüşü vardı. Həzrəti Musa gedir ondan hikmət öyrənməyə. Amma hədislər onun Həzrəti Xızır olduğunu bildirir. Həzrəti Xızır ümumiyyətlə qeybdədir və o insanlardan gizlindir. Bəzi hədislərə, rəvayətlərə əsasən o Həzrəti Məhdəli Səlamın yanında olanlardandır. Ancaq bizim mövzumuz budur ki, qeybdə olduğu vaxt insanlara imamət edirmi? Mən bir hədis oxumaq istəyirəm. Allah Rəsulu buyurur ki, məni and olsun məni peyğəmbərliyə seçən Allaha ki, qeybdə olduğu dövrdə insanlar ondan günəşin bulud arxasında olanda günəşdən bəhrələndirdikləri kimi bəhrələnəcəklər və onun vilayət nuru ilə nurlanacaqlar. Yəni, Peyğəmbər buyurur ki, oxuduğum kimi, yəni insanlar ondan mütləq istifadə edəcəklər. Belə deyil ki, o qeybdədir deyə insanlar ondan bəhrələnməsin. Vilayət nuru nədir, onun mahiyyəti nədir? Heç vaxt bizlər bunu tamlığı ilə anlaya bilmərik ki, Peyğəmbər buyurur ki, onun vilayət nuru ilə nurlanacaqlar. Və günəş misalını çəkməklə də onu demək istəyir ki, günəş əgər bir vaxt buludun arxasında olsa da, məsələn, şüaların birbaşa yerə düşməsinin qarşısını bulud ala bilər. Nəinki günəşin digər faydaları yer üzünə hasil olmasın. Ona görə də necə bulud günəşin qarşısını kəsməsi onun üçün bir maneə yarada bilərsə, Həzrəti Mehdi Aleyhisselam üçün də amma qalan faydaları yerindədir. Həzrəti Mehdi Aleyhisselam üçün də qeybdə olmaq bir maneədir. Yəni, zahiri imamət etmir. Amma qalan nə edə bilərsə, nə etməlisə onların hamısı öz yerindədir ki, onların həqiqətini təbii ki, bizlər olduğu qədərincə anlaya bilmirik. Ancaq İslam alimləri vilayət nuru barədə deyiblər ki, təkvini tərbiyə məsələsi gündəmə gəlir. Təkvini tərbiyə, yəni imamın varlığı ilə, hər zaman yəni, özünün imamının varlığı ilə həmin zamanda yaşayan insanların təkvini tərbiyəsi mühüm olur.
Və onlar demişdilər ki, Allah höccətlərinin pak nəfəsi və duası insanların maddi və mənəvi təkamüllərində əvəzsiz təsirə malikdir. Yəni, ümumiyyətlə, insanların xoşbəxtlik və bədbəxtlikləri hamısı Həzrətin zəmanəsinin imamının bir mənada münasibətlərinə uyğun şəkildə tənzimlənir. Belə bir misal da çəkmişlər. Demişlər ki, yerin maqnit dalğalarını misal göstərmək olar. Necə ki, biz onları görmürük, ancaq onun kompasın əqrəblərinə etdiyi təsir danılmazdır. Həzrəti Mehdi Aleyhisselamın da təşrii imamətdən əlavə təkvini hidayət və tərbiyəsindən də danışmaq olar. Və təbii ki, imamların, İslam Peyğəmbərinin də həyatında bir nəfəslə kimlikləri dəyişilən insanlar barədə eşitmişik. Məsələn, Peyğəmbər dönemində Əsəd ibn Zürarəni, İmam Hüseyn dövründə Züheyri, Hürrün adlarını seçmək olar. Yəni ki, İmam Həzrəti Mehdi Aleyhisselamın zahiri imamət etməməyi onun imamətdən kənarda qalması demək deyil. O imamət həqiqəti necədirsə vilayət nurunu tamlıqla yerinə yetirir Həzrəti Rəsulullah. O necədirsə biz onları tamlıqla anlaya bilməsək də, amma Peyğəmbər hədisindən başa düşürük ki, Həzrəti Mehdi Aleyhisselam öz imamətini, öz imamət missiyasını necə lazımdırsa yerinə yetirir. Allahdan istəyirik ki, o Həzrətin zuhurunu təcil etsin, bizi də o Həzrətin zuhuru üçün çalışanlardan qərar versin. Məhtəviyyət barəsindəki mövzularımız da burada tamamlandı. İnşallah İslam etiqadı dərslərinin növbəti dərslərində görüşmək ümidi ilə. Sağ olun.